Son xəbər. İncənə kortejlə promoya rəpərdə götürdülər. İsrailə götürürlər. Beynin 45% dağılıbdır. İsraildə həkimlər də deyib ki, belə boyun olmuruq, amma ən yaxşı halda iflic vəziyyətində qala bilər. Başçı incə kortejlə yolları bağladılar. Vıcıltı ilə aeroport yoluna getdilər, götürdülər. Burada mərkəz klinika boyun olmur deyib, beyin ölübdür. Götürdülər İsrailə, deyir ancaq belə də hərəkətsiz iflic vəziyyətində yaşada bizə yaşadacaq. Son məlumat budur.